Microbit dərslərimizə xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz menyu arrays, yəni matris menüsüdür. Array ümumiyyətlə və ya digər adıyla matris nə deməkdir? Bu matris əslində bir siyahılar siyahısıdır. Siyahılar siyahısı nə deməkdir desəniz, təsəvvür eləyin ki, məktəbdə müxtəlif siniflər var və bu siniflərdə şagirdlər təhsil alır. Əgər bir sinifdəki şagirdlərin siyahısı bildiyimiz adi nənəvi siyahıdırsa, Hansızsa bir məktəbdəki bütün şagirdlərin siyasəti artıq siyahlar siyasətidir. Yəni siyahlar siyasətinin hər bir elementi bir siyahı olur. Tutaq ki biz deyirik ki, siniflərin siyasəti və siniflərin siyasətinin hər birində də şagirdlərin siyasəti var. Bu zaman yuxarı səviyyədəki, yəni siniflərin siyasəti bir matrisin əsasını təşkil edir. Yəni o bir matrisdir. Onun aşağısında olan siniflərin öz siyahıları isə adi bildiyimiz siyahılardır. Yəni adından da göründüyü kimi matrislər siyahıların siyahısıdır. Yəni kiçik siyahılar birləşirlər, nəhəng böyük bir siyahını əmələ gətirirlər. İndi sizə düşünə bilərsiniz ki, bəs bunu öyrənmək bizə Microbitlə işləyərkən necə avantajlar verəcək? Gəlin belə bir ssenari təsəvvür eləyək, təsəvvür eləyək ki, sizin komandanızda e, günəş, külək, bir də Oğur adında 3 komanda var və bu komandalar suallara cavab verməlidirlər və suallara hansı komandanın cavab verəcəyi təsadüfi seçilməlidir. Bunun üçün siz həmin komandaların adlarını hansısa bir matrisə əlavə edib və matrisin siyahı elementlərini random şəkildə, yəni təsadüfi şəkildə çağıra bilərsiz, o ekrana çıxa bilər və elə bir kod yığa bilərsiniz ki, çağırılmadan sonra həmin üzüv, yəni həmin komanda siyahıdan kənarlaşsın. Və eyni şəkildə bunu eləyə bilərsiniz 20 nəfərdən ibarət bir sinifin hərbi şagirdi üçün və s. yəni matrislər sizə hənsə bir siyahılar hazırlamaq və həmin siyahının elementlərindən öz məqsədinizə görə istifadə etmək imkanı verir. İndi isə gəlin özümüzə ilk əvvəl bir matris hazırlayaq. Matris hazırlamağın 2 yolu var. Burada yuxarıda gördüyünüz kimi Hər hansı bir matrisi bu yuxarıdakı iki mətndərin biri ilə yarada bilərsiniz və ya sadəcə empty array and nest fəaliyyət eləyərək yarada bilərsiniz. Bunların fərqi nədir? Əslində matrislər özləri, baxın bu şəkildə empty array şəklində mövcud olurlar. Yəni boş matris. Siz bu plus işarəsini vurduqca matrisə elementlər əlavə edirsiniz. Lakin bu cür matris proqram tərəfindən görünmür. Bu matrisi görə bilmək üçün bunu nəyinsə içində bunu daha doğrusu nəyə mənimsətmək lazımdır. Və burada ən effektiv olan mənimsətmələrimiz dəyişənlərimizdir. İndi mən burada e, köhnə dəyişənlərimizi deməli çıxarıram, çünki bizə burada yeni dəyişənlər lazım olacaq. Ona görə bu köhnə dəyişənləri artıq mən bir-bir təmizlədim, həm də siz dəyişənləri necə də silməyi görün burdan da. Bu şəkildə təmizlədik. İndi isə mən burada fikir verin yeni bir dəyişən yaradıram. Dəyişənimin adını mylist qoyacağam. Yəni mənim siyahım mylist Bu mənim dəyişənimdir. De de. OK dedim. İndi fikir verim. Set my list to my, my listi çökdürə hara köklə mənim matrisimə köklə. İndi isə bunu adi cəh hansı bir kod blokuun içində yerləşdirə bilərəm. Məsələn on start blokunun içərisində bunu yerləşdirə bilərəm və bu hazırdır. İndi fikr verin, mənim bir dəyişənim var, amma bu dəyişənin hər hansı bir qiyməti yox, hansısa bir qiymətlər siyahısı, yəni daha doğrusu bir matrisə köklənib. İndi isə mən bu matrisin içərisinə həmin o komandaların və ya sinifdəki şagirdlərin adlarını yazmalıyam. Bunun üçün də gələn dəfə öyrənəcəyimiz text menyusundan Addonsa tekstlər e, götürürük. Bu tekstləri kopyalayıb yapıştırmaq metodu ilə bu matrisin elementlərinə yerləşdiririk. Yəni bu bir, e, belə deyək, sinifin siyahısıdır və ya hansısa başqa bir siyahıdır və bunun içərisində sizin də gördüyünüz kimi bu cür kopyala yapışdır tipindən, baxın mən üstə gəli vurduğum zaman o artıq özü yazır. Bu şəkildə adları yaza bilərsiz. Məsəl üçün gəlin şagirdlərin adlarını yazaq, heç komanda adı olmasın. Ana yazaq, məsəl üçün yazaq burada Murad. Ə, yazaq burada tutaq ki ə, belə deyək Aras Aras yazdık. Bir dənə də yazaq Tofiq. T O F İ Q. Bir dənə də yazaq tutaq ki Nuray. N U R A Y. Nuray. Bu bizim sinifdəki şagirdlərimizdir. Yəni bu artıq şagird siyahımızdır və bu hazırdır. İndi təsəvvür eləyək ki mən ə, istəyirəm ki Burda A düyməsinə basanda hansısa bir şagirdin adı çıxsın, gəlsin və sonra da o bu siyahıdan silinsin. Yəni bir daha o şagird görünməsin. Yəni ümumiyyətlə şagirdin adı çıxarılandan sonra artıq o siyahıdan da silinsin belə bir şey. Bunu elə bilmək üçün mən sizə ilk öncə matrislərin, daha doğrusu matris menzusunun elementləri ilə daha çox tanış eləməliyəm. Burada matris menzə 3 əsas hissiyə bölünür. Create, yəni yarat, hansı ki matris yaratmaq üçündür bu. Burada bir şey qeyd eləyim ki, burada bunlar arasında elə bir fərq yoxdur. Sadəcə bir şey nəzərə alın ki, əgər siz matrisinizi rəqəmlərdən ibarət yaradırsınızsa, onda buna müraciət eləyin. Yəni çağır, çağıranda, hər hansı bir elementi çağıranda onun mətn kimi çağırmayın, yəni rəqəm kimi çağırın və ya əgər siz matrisinizi hərflər dan ibarət və ya sözlərdən ibarət yığırsızsa, bu zaman da çağıranda onu söz kimi çağırın, rəqəm kimi çağırmayın. Yəni burada əsas məsələ bununla ibarətdir. Və aşağı gəlirik. Read bölməsi, modify bölməsi və burada operations bölməsi var. Yəni matris üzərində əməliyyat aparmaq üçün ilk olaraq bizdə burada length of array var. Yəni matrisin uzunluğu. Məsəl üçün əgər mən bu matrisimin uzunluğunu görmək istəyirəmsə, Ə burda inputdan, məsəl üçün A düyməsi basılsa, mənə göstərməyini istəyirəm ki, matrisimin uzunluğunu. Show nambə deyirəm və nambə yerinə matrisimi yerləşdirirəm və burda mylist mənim yaratdığım matrisdir, onun adını qoyuram bura. İndi mən əgər A düyməsini bassam, o mənə matrisdəki elementlərin sayını ayır, 1 2 3 4 5 və həmin sayı mənim üçün ekrana çıxarır. Yəni bu matrisisindəki neçə element olduğunu bizə tapıb göstərən bir funksiyadır. Ondan sonra aşağıda list get value at 0. Hansa bir e, belə deyək sıra nömrəsindəki value-nu, yəni qiyməti almaq üçün istifadə edə bilərsiz bunu. Bunu necə işlədəcək? Yenə Ctrl C V burax, bu dəfə də B düyməsini basaq. Burada yazaq B düyməsi. Burada bunu təmizləyək. Burada show number olmasın, show string olsun. Baxın, yenə deyirəm, tipinə görə çağırmaq lazımdır. Çünki e, belə deyək də o ə stringdir. Yəni mənim siyahımın içindəki adlar stringlərdir. Ona görə də mən onu string kimi çağırmalıyam. Siyahı olaraq myList seçirəm. Yəni o siyahına baxacaksan və 0-cı elementi çağır deyirəm. Baxın, bir məsələ var ki, matrisdə elementlər birdən olaraq nömrələnmirlər. Onlar 0-dan nömrələnir. Yəni Anar burada nömrə 0-dır, Murat nömrə 1-dir, Araz nömrə 2-dir və bu şəkildə davam edir. İndi mən B düyməsini basım görə nə olacaq? Baxın gördünüzmü? Anar adı gəldi. Əgər mən burada tutaq ki, 3-cü yə çağırsam bu 3-cü 1 2 3 araz olmayacaq. 0 1 2 3 və Tofiq olacaq. Gəlin baxaq buna. Video mənə basdıq və gördüyünüz kimi Tofiqin adı ekrana gəlir. Davam eləyək və burada aşağıda bizdə array menyusunda hansısa bir qiyməti uzaqlaşdırmaq var. Məsələn, remove value at hansısa biri. Məsələn, burada tutaq ki, mən bunu hər hansı bir əmrin içərisinə qoysam, məsəl üçün siyahıya girəcəyəm və orada 0-cı nömrədə olan elementi əldə eləyəcək və uzaqlaşdıracaq. Yəni bu namunun fərqi nədir? Gəlin müqayisə edək. Bu sadəcə olaraq siradakı elementi çağırır. Bu isə siradakı elementi çağırır və çağırdıqdan sonra da o elementi silir. Yəni bununla onun fərqi budur. İndi təxminən başa düşürsüz biz hansı kodlardan istifadə edəcəyik öz tapşığımıza çatmaq üçün. B düyməsini basanda burada deməli 0 nömrəli iştirakçını tapacaq və onu bir növs siyahımızdan kənara çıxaracaq. Gəlin B düyməsini basaq. B düyməsini bastıq anar oldu. İndi anar artıq siyahıda yoxdur. Yəni anar artıq siyahıdan oxundu və bir növ siyahıdan təmizləndi. Bu bu işə yarayır. Ondan sonra array-lərlə davam eləyək. Ondan sonra burada bizdə var get and remove last value from the list. Bu isə nə edir? Bu sizə son elementi, yəni siyahının son elementini götürür və həmin son elementi kənarlayışdırır. Yəni bayaqkindən fərqini izah edim. Bayaqki hansısa bir indeksdəki, yəni verdiyiniz nömrədəki elementi götürürdü və o işi görürdü. Bu isə hər hansı bir, belə deyək də, e, sondakı, ən sonda, siyahının ən sonda duran elementi tapır və onu sizə göstərir və onu uzaqlaşdırır. Get and remove deyir. Yəni bir növ onu ekrana çıxarır və sonra ümumiyyətlə siyahıdan da təmizləyir. Ondan sonra matrislərlə davam edək. Burda isə get and remove first value from the list, yəni bu da siyahının ilk elementini göstərir və silir. Yəni əgər bayaq ki Nura hissəcəyidsə, indi ki Anarı göstərəcəkdi və siləcəydi. Yəni biri ilk elementi, biri də son elementi silmək üçündür. Get random value from the list, siyahıdan təsadüfi bir nömrə götür. Baxın, bunu əgər mən bura qoysam, bu artıq məndən indeks soruşmayacaq. Yəni hansı indeksi götürüb silməyə özü qərar verəcək. Yəni ki, mən B düyməsini bassam, bir neçə fərzinin adını mənə göstərəcək. Məsəl üçün B düyməsini bastım. Baxın, Tofiqin adı görünür. B düyməsini bir dəfə də bastım. Məsəl üçün, ə e, anarın adı göründü. Bu şəkildə. Yəni B düyməsini hər dəfə basanda sistemdən təsadüfi bir adamı seçir, mənə göstərir. Yəni tapşırığımızın müəyyən qədər artıq izahıdır. Nə edəcəksiniz? İndi görək davamında bizi nə gözləyir. Burda isə array methodsna gəldik və aşağıda modify var. Modify dəyişdir, düzəliş et və s. mənasını verir. Burda fikir verirsizsə, hər hansı bir siyahı elementini başqa bir elementlə əvəz eləmək olur. Məsəl üçün mən bu əmri istifadə edəcəm A və B düymələrinin bir yerdə kombinasiyasında gətirirəm bunu qoyuram bura A və B düymələrini. Bir yerdə kombinasiyası deyirəm və bunu burdan kənarlaşıdırıram və bunu yerləşdirirəm bura. Deyirəm ki, əgər A və B düymələrini bir yerdə bassam, 0-cı indeksdəki adamı dəyişdir və onu əvəz elə başqa bir adam ad yazaq bura. Məsələn, onu əvəz elə əm, Turanla. Məsəl üçün bura yazaq ki, deməli T U R A və nə? Turan yazdıq. Yəni 0-cı indeksdə kim var? Anar var. Əgər mən 0-cı indeksi Turanla əvəz eləmişəmsə, A və B düymələri bir yerdə baslanda artıq 0-cı indekstdən Anarın adı çıxır və yerinə əlavə olunur turanın adı. Və turanı mən hansı indeksə istəsəm əlavə edə bilərəm. Məsəl üçün mən burada bunu əlavə eləyirəm. Məsəl üçün 3-cü indeksə və bu zaman 3-cü indeksdə kim var? 0 1 2 3 Tofiq var. Tofiq çıxır yerinə Turan gəlir və bu şəkildə də kodumuz icra olunmuş olur. Davam edək. Modify ilə davam edəyəm. Bir çoxlarını iş faydə edəcəm burada sizin üçün. Burada list deməli add value to the end Bu isə birbaşa siyahının sonuna bir element göndərir. Yəni burada hansısa bir indekse göndəririk. Az öncə izah elədim. Bu isə verdiyiniz, e, belə deyək də, qiyməti və ya verdiyiniz siyahı elementini siyahının ən sonuna göndərir. Tutaq ki, mən əgər bundan istifadə eləsəm, bu zaman e, Nuray'ın e, sonrasına at the end də list Nuray'ın zərinə, yəni bu hissəyə gedəcək mənim verdiyim yeni e, belə deyək də element. Davam eləyərək aşağı hissəyə düşürük. Burada modify menyusundan aşar hissə də bizi gözləyir. Deməli, remove the last value from the list, siyahının son elementini təmizləmək. Deməli, remove first value from the list, siyahının ilk elementini silmək, təmizləmək. Deməli, sonra deyir ki, list insert at beginning, nə isə siyahının ilk elementi olaraq əlavə etmək. Burda isə aşağıda yazır ki, insert at the beginning siyahının ilk elementi olaraq əlavə etmək yenə də. Düşünə bilərsiniz ki, bunların fərqi nədir? Bunların fərqi sadəcə bloklarla bağlıdır. Məsələn, bunu e, kənarları oval olduğu üçün başqa blokların içərisində istifadə edirsiniz. Bu isə başqa cür blokların içərisində istifadə olunur. Yəni eyni işi görürlər, sadəcə blokların tipi fərqlidir ki, müxtəlif yerlərdə onları tətbiq eləyə bilərsiniz. E, insert at 0 value 0-cı e, belə deyək də indeksdəki yerə bunun əlavə ilə, yəni inserti. İndi bir də burada insertlən addın fərqini sizə izah eləmək istəyirəm. Fikir verisiz sizə yuxarıda bəzən də ədədlər var, bəzən də insertlər var. Əsənsiz saxlayın. Insert gələndə həmin siyahı elementini silir. Yəni özündən əvvəlki siyahı elementini orada qoymur. Amma addən gələndə özündən əvvəlki siyahı elementi orada qalır və bir növ onu sıxışdırıb keçir onun yerinə. Tutaq ki, məsəl üçün mənim siyahı elementlərim var: 1 2 3 4. Mən bura tutaq ki, A hərfi əlavə eləsəm 2 ilə 3-ün arasına. Əgər bunu mən 2-ci indeksə insert eləsəm, o 2-ci indeksdəki İ e, belə deyək, qiymət silib onun yerinə keçəcək. Amma əgər mən onu əd eləsəm 2 ilə 3-ün arasına, bu zaman 2 ilə 3-ün arasında özünə başqa bir yer açacaq. Yəni bir növ onların arasına yerləşəcək. Yəni insertlə ədin fərqini bu cür başa düşmək lazımdır. Sonra remove value at 0 hər hansı bir qiymətdəki, yəni indeksdəki value-nu, yəni qiyməti birbaşa silmək üçündür. Baxın, bunun yuxarıdakı ilə çox o, maraqlı oxşarlığı var. Baxın, burada biz ayaq az öncə bir dəqiqə bura gələk. Baxın, biz az öncə burada maraqlı bir e, funksiya nəzərdən keçirdik. O biz siyahı elementini götürürdü və onu siyahıdan silirdi. Fikir verin burada. E, get and remove value at hər hansı birini. Baxın bu götürür və həmin hansısa bir nömrədəki elementi silir. Yəni siyahıdan da təmizləyir. Amma bu nə edir? Bu hansısa bir indeksini sizin verdiyiniz elementi gedir siyahıda tapır və onun o elementi siyahıdan təmizləyib çıxarır. Yəni bu şəkildə bir iş görmüş olur. Bunu buradan təmizləyəy, artıq buna ehtiyacımız yoxdur. Matrix menyunun son elementlərinə doğru gəlirik və burada remove Burada görürsünüz ise bunu az önce dedik. Yani uzaklaştırır hansısa bir elementi. Sonra burada deyir ki find index of hansısa bir e, siyahı elementin indeksini tapır. Bu da size lazım olacak bir koddur. Yani bundan istifade edib hansısa bir siyahı elementinin belədiyəkdə nömrəsini tapacaqsınız və həmin o nömrədən istifadə edib həmin siyahı elementini sizəcəksiniz. Bu sizə başda verdiyim tapşırığın icrasında sizə lazım olacaq. Düşünə bilərsiniz ki, bunu hansı blokların içinə yerləşdirə bilərəm? Bunu təbii ki, variable blokunun içərisinə yerləşdirə bilərsiniz. Məsələn, yeni bir variable tapa bilərsiniz burada. Variable-ın adını yaza bilərsiniz, məsəl üçün index Yəni bilinsin ki bu sizin siyahı elementinizin indeksidir və sonra burada hər hansı bir düyməyə, məsəl üçün B düyməsinə indeksi kökləyə bilərsiniz sizin siyahınızdakı, maillistəki hansısa bir e, tutaq ki adın və ya nəyinsə nömrəsinə. Təbii ki, burada səhv verdi çünki mən bunu tam şəkildə yerinə yetirməmişəm. Amışam, ona görə də səhv verməyə normaldır. Siz bunu düzgün şəkildə eləyəcəksiniz. Ədavam edirik. Burada bizim aşağıda son ə, bir elementimiz qaldı. Reverse list. Reverse list nə edir? Siyahı elementlərini tərsə yığır. Yəni tutaq ki, biz burada düzmüşük Anar, Murad, Aras, Tofiq, Nuray və bu bu siyahı elementlərini tam tərsə yığır. Yəni Nuray, Tofiq, Aras, Murad və Anar şəklində bunları sıralayır. İndi isə tapşığımızı bir daha yadımıza salmaq istəyirəm. Tapşığımız belə idi ki, biz bu siyahının hansısa bir elementini çağırırdıq və həmin o çağırılan siyah elementini sonradan biz e, siyahdan çənərləşdirirdikcə o bir daha çağırılmasın. Bunu etmək üçün sizin əlinizdə lazım olan bütün e, belə deyək imkanlar var. Əgər istəsəniz bunu siz edə bilərsiniz. Mən sizə kodu göstərəcəm indi. Edib sonra koda baxa bilərsiniz və ya birbaşa kodumuza baxa bilərsiniz. Kod isə burada məndə ekrandadır. Həmin kodu sizə birbaşa göstərmək istəyirəm. Baxın bu şəkildə bu həmin sizin yığacağınız Kod to. Bu kod nə edir? İndi burada e, mən kodda xırdə bir dəyişiklik elədim. Screen götürməzdən əvvəl siyahının elementlərindən birinə başqa bir siyahı əlavə etmişdim. Siz bunu eləmişsiniz. Burada sadəcə A, B, C, D, E kimi ya da ad adam adlarını bayaq elədiyimiz kimi siyahıya düzürsüz. Ondan sonra deyirsiniz ki, A düyməsə baslanda hər hansı bir indeksin qiymətini, yəni bu siyahı elementinizin qiymətidir, həmin o random tapdığınız elementin qiymətinə köçürülürsüz. Ondan sonra da o indeksi E, belə deyək də götürürsüz, göstərirsiniz, e, ekrana verirsiz. Ondan sonra sıra nömrəsi yerində həmin o tapdığınız elementin indeksini buna məmlisədirsiz. Sıra nömrəsinə, ondan sonra da sıra nömrəsin siyahısından tapırsız və silirsiniz. Yəni belə bir kod icra edildikdən sonra bu kod sizə tutaq ki, əgər A-nı tapdı, siyahıdan çıxartdısa, ondan sonra A-nı bir də tapmayacaq. Çünki A-nı ücə, tapandan sonra özü öz siyahısından təmizləyir, yəni çıxarır. Beləliklə düşünürəm ki, faydalı bir video dərsi oldu. Bu da sizə başda haqqında danışdığım tapşırığın kodudur. Burada yenə deyirəm ki, burada siz siyahın içində siyahı əlavə eləməyin. Sadəcə burada ABCD-y vuraraq istifadə eləyin. Bunu mən ə, müəyyən bir dəyişiklik edib sonra skrin götürmüşəm. Ona görə belə olub. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşənə qədər deyirəm. Hələlik.